Hər kəsi salamlayıram. Dostlar, sizləri Məhəmmədlidən. Məhəmmədlidə, gözəl ərazidə, məhəlləsi səliqə olan ərazidə 3 otaqlı evdən bir ədəd qaldı dostlar. Yəni bir neçə ədəd tikilmişdi gördüyünüz bu evdən. Yəni hamısı satılıb. Bir ədəd gördüyünüz bax bu ev satışdadır. Qiymət də münasibdir. Həyətinə 2 maşın daxil olur. Kamera sistemi mövcuddur. Qoşadaş yerdən 9 daş kürsülüdür. Betonu, kəməri mövcuddur. Adi hasar 4 daş qoşadaş tikilib. Yəni kürsüyə kimi qoşadaş tikilib hasar. Kombi radiatorları da var. Daxil olduq, koridor sistemlidir. Koridordan solda evin mətbəxtidir. Sağda da evin qonaq otağıdır. Geniş, işıqlı, səliqəli. Və iki yataq otağı. Bu gördüyünüz biri, burada da ikincisi. Hamam ayağının aksesuarları da mövcuddur. Yəni duş kabinaya kimi yığılıb alıcıya təhvil verilir. Döşəmə istipoldur. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Qiymət 75 min manatdır. Real alıcıya endirim olacaq.